Əvvəla hər birinizə salamlayıram. Mən Bayram Orucov, ERS Azərbaycanın rəhbəri. Çox sağ olun. Şənbə günü bu dəyərli vaxtınızı ayırıb gəlmişsiniz bizim təqdimatımıza. Mən istədim ERS-dakı fəaliyyətim haqqında qısaca sizə məlumat verim. Deməli, ERS-a birinci kursda aktiv üzv olaraq qoşuldum. Daha sonra Baş Dövlət Universiteti üzrə baş şagird və əsas idarə heyətində proje menecer seçildim. Bildiyimiz kimi ERS-anın hər ay beynəlxalq tədbirləri olur. Bunlara misal olaraq beynəlxalq şura toplantıları, prezidentlər toplantıları, təhsil səfərləri, yay məktəbləri, qış məktəbləri və BMT-də və UNESCO-da beynəlxalq nümayəndə heyətlərinin çıxış eləməsi. Bu tədbirlər içərisində mənim ən çox yadımda qalan Avustralya'da keçirilən beynəlxalq prezident toplantısı olmuşdur. Feeling my way through the darkness, guided by a beating heart. I can't tell where the journey will end, but I know where to start. Tell me how. Magistr təhsil alıram. ELSA haqqında birinci kursdan məlumatlı idim, təşkilat haqqda ümumilikdə. İkinci kursdan artıq üzv oldum ELSA-ya. Keçən il idari heyətinə daxil olmuşdum, əsas idari heyətinə və müsabiqələr üzrə direktor vəzifəsini həyata keçirirdim. Hal-hazırda isə seminar və konferanslar üzrə bilsə. Ən yadda qalan Mood Court layihəsi idi. Keçən il bir il müddətində həyata keçirən Mood Court layihəsi. Təşkilatı heyətə daxil idim, eyni zamanda müsabiqədə hakimlik edirdim. Nə üçün mənə maraqlı idi? Çox insan tanıdım, uşaqların bilik səviyyələri, müzakirə filan, bunlar həqiqətən çox maraqlı idi və Mood Court ən yadda qalan hadisə tədbir. I can't tell where the journey will end, but I know where to start. They tell me I'm too young to understand, they say I'm caught up in a dream. Well, life will pass me by if I don't open up my eyes, so that's fine by me. So wake me up when it's all over, when I'm wiser and I'm older. All this time I was finding myself and I didn't know I was lost. So wake me up when it's all over, when I'm wiser and I'm older. All this time I was finding myself and I. Könül Bədalova, Bakı Dövlət Universiteti Kommersiya Hüququ Magistr üzrə təhsil alıram. 2011-ci ilin əvvəlində ESA ilə tanış olmuşam. İlk olaraq tədbirlərində aktiv şəkildə iştirak etmiş, daha sonra isə idarə heyətinə daxil olmuşam. İdarə heyətində dialoqal qrupunun sədri və baş katib kimi vəzifələrdə fəaliyyət göstərmişəm. Hazırda isə akademik fəaliyyətlər üzrə vitse-prezident vəzifəsində çalışıram və artıq 2 ildir ki, bu vəzifədəyim. Son 2 il ərzində keçirilmiş tədbirlər arasında ən çox yadımda qalan tədbir ESA for Children olub. Çünki mənə elə gəlir ki, bu tədbir həm təlimçi baxımından, həm təlimçilik bacarıqlarının inkişafı baxımından, həm də şagirdlərə dərs getmək baxımından, yəni kiçik yaşlı uşaqlara hüquqlarını öyrədilməsi baxımından çox maraqlı və effektli tədbir idi. Nurdan Ələkbərov, İlahi Vəhs Akademiyası tərəfindən ikinci kursa daxilində başlayıb. Aktiv kimi başlamışam. Sonra İlahi Vəhs Akademiyası tərəfindən staff officer olmuşam. Sonra idarə heyətinə gəldim. Bir sabah həyatında iştirak edirəm. Ən çox adımda qalan tədbir ERSA Kutaisi və ERSA San Madrid olmuşdu. Əsasən San Madrid, çünki üç oğlan getmişdi. Qız oxudu, kef edirdik. Daxil olmuşam və ilk olaraq üzv kimi daxil oldum, sonra aktiv fəaliyyət göstərdim və
idarə heyətinə keçdim. Birinci olaraq akademiya üzrə baş katib vəzifəsində çalışdım. Daha sonra isə İctimai Əlaqələr Departamentinin rəhbəri kimi işləməyə başladım. Hazırda təhsil səfərləri üzrə direktoruyam. Həyatda qalan tədbir, əslində həyatda qalan mənim üçün çox tədbirlər oldu, ancaq ən maraqlısı mənim üçün Norveç təhsil səfəri idi. Norveçlilərin Azərbaycana gəlməyi, müxtəlif yerləri gəzməyi və bütün bunlarla yaxşı həm dostlar qazandım, həm də təcrübə əldə etdim. Bu sahədə inanırım ki, yəni, çox şey əldə etmiş oldum. Lately I've been losing sleep, dreaming about the things that we could be. But baby, I've been praying hard, said no more counting dollars, we'll be counting stars. Yeah, we'll be counting stars. Like a swinging vine, swing my heart across the line. In my face is flashing signs. Seek it out and ye shall find. Old, but I'm not that old. Young, but I'm not that bold. And I don't think the world is sold. Mən Bayramlı Sənan Zabidoğlu, Bakı Dövlət Universiteti Hüquq Fakültəsinin 4-cü kurs tələbəsiyəm. ESA-yla tanışlığım universitetin ilk illərini təsadüf eləyir. Belə ki, ilk əvvəllər müxtəlif tədbirlərdə iştirak elədim. Daha sonradan aktiv üzvlərdən birinə çevrildim. Və son olaraq 3-cü kursda səhnələşmiş məhkəmə prosesinin iştirakçısı olmuş. Hal-hazırda xəzinədar vəzifəsində çalışıram. Ən yadda qalan tədbirimiz sentyabr ayında Praqa olan səfərimizdir. Belə ki, KR Meeting KAM adlanan bu səfərdə biz çoxlu xarici tələbələrlə görüşdük və yadda qalan workshoplarımız, mühazirələrimiz baş tutdu. Həmçinin digər tələbələrin sosial həyatına yaxından tanış olduq. Mənim adım Aynurdur. Mən Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 3-cü kurs xüsusi ingilis qrupunda təhsil alıram. Artıq 1-ci kursdan ESA'dan aktiv üzv kimi ESA'da müxtəlif tədbirlərində iştirak etmişəm. Ümumiyyətlə, yəni idarə heyətində isə 2-ci kursdan artıq idarə heyətində danış məhkəmə prosesi üzrə vitse-prezident vəzifəsində çalışıram. Yəkin mən yadda qalan mənim üçün ICM Xorvatiya olmuşdu. Çünki ICM Xorvatiya mənim ilk beynəlxalq tədbirim idi, yəni ELSA'da ilk beynəlxalq tədbirim idi və o tədbirdə yəni ELSA'nın nə demək olduğunu, bütün akademik fəaliyyətləri haqqında, ELSA nə demək olduğunu haqqında daha geniş məlumat əldə elədim və ELSA spiriti daha yaxşı hiss elədim və bunun üçün də mən deyərdim ki, ICM Xorvatiya ən yadda qalan tədbirlərdən olmuşdu mənim üçün. Like a swinging vine, swing my heart across the line. In my face is flashing signs. Seek it out and ye shall find. Old, but I'm not that old. Young, but I'm not that bold. And I don't think the world is sold. I'm just doing what we're told. Zülfiyə, Bakı Dövlət Universiteti 3-cü kurs hüquq fakültəsi tələbəsiyəm. Səyə 1-ci kursdan daxil oldum. Dekabr aylarından haradasa artıq ELSA ilə tanış oldum və onun fəaliyyətində yaxından iştirak etməyə başladım. Hal-hazırda ELSA'da, ELSA Azərbaycanda baş katib vəzifəsində çalışıram. ELSA'nın ən yadda qalan tədbiri mənim üçün ICM Bodrum mənim yadımda qaldı və mənim ən sevdiyim tədbir oldu. Çünki bu artıq mənim 4-cü, 5-ci beynəlxalq tədbirim idi və mən artıq həmin o atmosferaya, həmin o mühitə get-gedə daha da çox öyrəşirdim və həqiqətən orada olmağa necə də böyük bir xoşbəxtlik olduğunu daha da yaxşı başa düşürdüm.
so that I'll never feel alone again. They've always been so kind, but now they brought you away from me. I hope they didn't get your mind. Your heart is too strong anyway. We need to fetch back the time they have stolen from us. Aliyeva Nermin, Bakı Devlet Üniversitesi 4. kurs talebesiyim. En sayıla tanıştığım 2013 yılın sentyabrında başlayıp, ilk önce fəaliyyətimi mətbuat katibi olarak başlamıştım. Daha sonra ise Es Azərbaycanın təhsil səfərləri üzrə direktor vəzifəsində uzun müddət çalışmışam. Hal-hazırda Es Azərbaycanın STEP üzrə vice-prezidenti vəzifəsində çalışıram. Ən çox yadımda qalan hər halda ICM Malta. Hər halda sözlərlə ifadə etmək biraz daha çətin olacaq, amma ən çox qazandığım əlbəttə ki, əvəzsiz təcrübə və gözəl dostlar, saysız hesabsız. Adım Faiq'dir, Faiq Əməv. Aviasiya Akademiyası 4. kursu tələbəsiyəm. ELSA'ya 2. kursdan qoşulmuşam. O zaman aviasiya vokalda prezident idim. Keçən il keçirilən hesabat seçki konferansında isə marketing üzrə vice-prezident vəzifəsini seçildim. Keçən il ELSA'nın həyata keçirdiyi ən böyük dahilərdən biri olan Gənclər Sammitinin təşkilat komitəsində idim. Ancaq ən xoşuma gələn tədbir 2 həftə bundan əvvəl keçirilən ICM Boarding tədbiri olub. ICM-in onunla bilirlər ki, ICM-in ruhu başqadır. Orada neçə ELSA spirit var, bəli. Neçə illər görmədiyin, 2 il ərzində görmədiyin dostlarını görürsən, yeni insanlarla tanış olursan, bu böyük bir təcrübədir sənin üçün. Turn on to home as love.
Karaciğer, karadam sen. Burası.